فاسألوا أهل الذكر إن كنتم لا تعلمون. Məhəmməd tələbəsi deyirsə ki, həmin insanın müsasını qulaq asma olmalıdır, o insanda problem var. Amma görsən ki, qardaşlar deyir, şey yox, o köhnədən başlayıb, birinci başlayıb, o gözəl nitqi var və yaxud da ki, ona qalanda müsasını gələk elə filan kəslərlə bizlər nəfər qoldu. Yəni, ümumiyyətlə, Peyğəmbər s.ə.v vaxtında bu məsələlər necə olur və sahabələrin vaxtında necə olur və tabinlərin və həmçin alimlər bu barədə nədir? Yəni, bizə düşən nədir? Yəni, görsən ki, bu məsələlərdə görsən ki, qardaşlarla birimizin sözümüz birimizin boğazından keçmir. Yəni, belə baxanda müsəlsən, qardaşlarla bizim aramızda heç bir problem yoxdur. Yəni, biz sıravi insanlar necə etməliyik? Yəni, bizə, necə ki, Şeyx Alban Rahmanullah hər hansısa məsələ barəsində deyəndə, cavab olaraq deyir ki, müsəlsən, beləsində və dəlil qoyanda qabağına deyir ki, biz sələflərləmiş. Yəni, dəlil gəldirsən, insanın boynu tükdən incə olmalıdır haqqın qabağında. Yəni, bizə Allahınızın bu barədə inşallah Bu məsələ, yəni bütün Azərbaycanda olan, yəni Azərbaycan tək Azərbaycan yox, bütün ölkələrdə olan problemdir. Yəni insanın etibar etməməsi və yaxud etibar etməsi. Kimə etibar edib, kimə etibar etməməsi. O barədə ümumiyyətlə dərslər olunacaq Allahın izni ilə etibar olunub-olmaması məsələlərində. Qısa olaraq demək olar ki, Birinci, qardaşlar arasında bu məsələlərdə gərək ixtilaf olmasın. Qardaşlıq buna görə bölünməsin. Yəni, kimsə, kiməsə qulaq asırsa, özü bilər. Kimə istəyir, get, Abu Hanzalı qulaq asırsa, özü bilər. Get, qulaq as. Yəni, mən sənin yer və cəhənnəmdə yanmayacaq. Sən özün özünə nə edəcəksin, eləyəcəksən. Özün bilərsən. Amma qardaşların birliyin pozmaq məsələsinə gəldikdə isə, qardaşlar arasında o qardaşlığı parçalamaq məsələsində gəldikdə isə sırf onlar bunu deyir, yox, mən onların əksinə bunu deyəcəmsə, hansısa tələbəyə və yaxud hansısa elm əhlinə acığı tutubsa hansısa məsələdə, ona görə başqasına qulaq asırsa, bunlar hamısı nəfsi məsələlərdir. Nəfsi məsələlərdir, möminə heç yaraşmaz bu nəfsi məsələyə görə belə problemlər çıxartsın. Yəni, əgər Alimlər, elm əhli, elm tələbələri bir kəs haqqında xeyir söz danışırlarsa, əlhəmdülillə, Allah həmd olsun, bu da onlardan gözlənilir. Əgər onlar ittifaq eləyib bir kəs haqqında ondan elm götürmək olmaz, onda yalanlar var, xüsusən də yalan mövzusunda, onda yalanlar var, yalancıdır, belə məsələlərdə yəni deyirlərsə, təbii ki, onlara bu məsələdə etibar etmək daha doğru olar ki, qardaşların qardaşlığı pozulmasın. Yenə də özün bilərsin, qulaq asırsın, as. Amma qardaşlığın pozulmaması üçün bunu, yəni, qəssən onun acığına bu dərsi paylaşım ki, o birisə eşitsin ki, baya bəndə filankəsinin dərsini paylaşıram. Və yaxud filankəsi çağırım evimə ki, və cəmaati elan paylaşım ki, baya filankəsi evimə çağırmış, amma sizin acığınıza. Yəni, belə şeylər, yəni, qardaşlar arasında olan qardaşlığı pozmaq üçün olan şeylərdir. Yəni, əgər, belə deyim də, istər çoxdan, yəni, dində olan qardaş olsun, tələbə olsun, fərq etməz də, əgər azıbsa bir insan, həqiqətən azıbsa, yəni, bunun azmağını biz görə bilmirik. Sıravilər olaraq biz görə bilmirik. Yəni, bunun azmasını kim görə bilər? Sənə görə, Yəni, hər kəs zahirdə, maşallah, alimdir, ixlaslıdır, təqvalıdır, vara əhlidir. Amma sənin görə bilməyəcəyin məsələləri elm tələbələri görür, alimlər görür. Alimlər, əgər təbii ki, alimlər, elm tələbələri bir kəs haqqında danışırlarsa, elmlə danışmalılar, elmlə danışırlarsa, bu belədir, dəqiqləşdir. Həqiqətən hələdirsə, o zaman uzaq dur. Bu, sənin üçün daha xeyirli olar. Həm dünyanın üçün, həm dinin üçün. Əgər yox, havadan bir sözdürsə, hə, havadan bir sözdürsə qəbul eləmə. Təbii ki, havadan bir söz olarsa, heç kəsin haqqı deyil ki, qəbul eləsin onu. Hətta ona haram olar ki, onun sözünü qəbul eləsin. Amma yox, elm tələbələri və yaxud alimlər ittifaq ediblər, məsəl üçün, Abu Hanzala kiminsinin və yaxud başqa birisi kiminsinin
cərhində, yəni ona qulaq asmaq olmaz məsələsində sən doğru deyirsən ki, yox, alimlər bilmir, elm tələbələri bilmir, mən bilirəm. Və yaxud o mənə görə daha bəlağətli danışır, daha gözəl danışır. Şeytan ondan da gözəl danışır. Keç şeytana qulaq as. Bayaq da dərsdə dediyimiz kimi, qardaşlar, sahabələr necə? Sahabələr arasında Əbubəkr radiyallahu anhla gələn, deyən Muğir radiyallahu anh idi. Və yaxud başqası idi, yəni sahabələr idi. Deyir ki, sənin yanında başqası var, qəbul edeyim onu. Yəni onun sözünə belə, yəni güvənində, etibarında tam etibar etmirdi ki, bu Allahın dinidir. Allahın dini məsələsində. Amma o birisi problemlərsə, özün bilərsən, qulaq asırsan, qulaq as, asmırsan, asma, öz işini. Biz heç kəsin qəlbinə girə bilmərik, heç kəsin etiqadı ilə oynaya bilmərik. Sadəcə Allahın dininə, Allahın yoluna dəvət edirik. Bu yolda buna mani olmaq istəyənlər varsa, onlardan çəkindiririk ki, mani olmaq istəyir bunlar. Allahın dininə ləkə salmaq istəyir. Çəkindiririk və yenə də yolumuza davam edirik. İstəyən ona qulaq assın. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bir xətt çəkir yerdən və onun yanından divarlar çəkir. Misal çəkir. Deyir ki, bu doğru yoldur, bu da divarlardır. Və divarlarda qapılardır. Və doğru yolun başında bir dəvətçi dayanıb çağırır və ayağında da bir dəvətçi dayanıb çağırır. Üstündə də bir dəvətçi dayanıb çağırır. O üstündə dayanan dəvətçi sənin qəlbində olan çağırışdır, dəvətçidir. Hər bir pis əməli eləyən vaxtı səni çağırır, deyir ki, ya elə, ya eləmə. Hər bir pis əməli, xeyr əməli eləyən vaxtı. Deyir, elə, ya eləmə. Və həmin yollar da batil yollardır. Həmin qapılar. Və o sənin yolun başında dayanan da, dəvətçi də, o da Allahın kitabıdır. Sənə doğru yola çağırır. Sən əgər o doğru yola tabi olmayıb, o qapılara girmək istəsən, özün bilərsən, gir. Yenə sənə mani olan yoxdur. Sadəcə xatırlatma olunur ki, eləmə. Amma eləsən də özün bilərsən. Sənə xatırlatma eləyirsən, qəlbində olan o dəvətçi sənə deyir ki, eləmə bunu, onu, o yola gedmə. Getsən də özün bilərsən. Yəni, bütün peyğəmbərlər də belə, bütün dəvətçilər, bütün alimlər də belə olub. Sadəcə deyir ki, bunu eləmə. Yenə də eləyirsən, özün bilərsən. Biz yenə də yəni, dəvətə davam eləyirik. Allahın yoluna çağırmağa davam eləyirik. Bilmirəm, tam çatıra bilmirəm. Ümumiyyətlə, dəlil yəni, bir neçə tələbənin ümumiyyətlə, yəni bir neçə tələbədən çoxsun icması, yəni ittifaqı icma sayılır da, yəni. Əgər, əgər qəbul, qəbul. Ortada bir dəlil olmadan, yəni hansısa tələbə deyib ki, bundan çəkindirir. Ondan çəkinməlidir, yoxsa mı yox? Yəni, yox. Açıq aydın dəlil lazım. Dəlil yoxdursa olmaz qulaq asmaq. Yəni, çəkindiribsə, təbii ki, olmaz. Amma yox, tələbələr, qəbul olunan, etibar olunan tələbələr hamısı ittifaq ediblər ki, buna qulaq asmaq olmaz. Yəni, sənin qəlbində ondan sonra şübhə yarandı ki, bu tələbələr hamısı yalandan və yaxud nəfslərinə görə çəkindiriblər ondan. Yəni, bir var ki, bir insanla mənimlə bu qardaş arasında problem olsa və yaxud ikimizin bu qardaşla problemi olsa, ikimiz deyərik ki, bu qardaş pisdir və yaxud nədir. Amma buradakilər hamısı deyir ki, bu qardaş pisdir. Onda necə olur? Deməli, müstəlah elmində belə bir şey var ki, çoxluğun yalan danışması mümkünsüzdür. İmkanı yoxdur onun çoxluq yalan danışsın. Çoxluq hamısı eyni yalanı danışsın. Mümkün deyil. Çoxluq yalan danışmağı mümkün olmadığı halda o çoxluq hamısı elm tələbələrisə, elm əhlidirsə, onda necə? Yəni, bir nəfərdən çəkindirirlərsə, deyək ki, Abu Hanzaladan çəkindirirlər. Bu çəkindirirlərsə, dəlil də demirlər. Təbii ki, məsləhəyə görə demirlər. Yəni, bu istə yəni, fəsad olar deyə dəlillərini demirlər. Dəlil demirlər, sən, amma hamısından soruşsa, kimdən soruşsan, deyək ki, yox, olmaz Abu Hanzaladan dinləmək olmaz. Sən indi bu qədər tələbəni, hamısını yalancı sayıb, bir onu qulaq asacaqsan, yoxsa yox. Peygamberin hədisi var ki, günəş qədər aydın əlinizdə dəlil olmayacaq, deyilməsə, ondan necə? Dəlil də soruş da, soruş.
Soruş həmin tələbədən kim ki çəkindirir Abu Hanzaladan. Soruş ki, qardaş, sənin əlində dəlil var, bundan çəkindirirsən. Nəyə görə? Amma soruşmayım ki, yox, hələ belə çəkindirir. Mən öz işimdə mən soruşsam birdən dəlil deyər, mən də qalaram belə. Soruş, qardaş, soruş. Əgər dəlil yoxdursa, təbii ki, tərk elə. Onun sözünü tərk elə. Məsələn, heç kəs məsum deyil, heç bir tələbə məsum deyil. Xata eləyə bilər. Soruş, əgər həqiqətən dəlilsiz danışırsa, tərk elə sözünü. بعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.